На лабутенах, на ивах хирительных штанах. На лабутенах, на и в офигительных штанах. Hər kəs özünü nömrə bir fikirləşir. LGBT-ni dəstəkləyirəm. Mənim üçün seks nədir? Я чего-то стою. Вот ruslar, azərbaycanca bilmirəm, но я чего-то стою, yəni. Məncə mazgi. Mazgi çox vacib bir şeydir. News 24 az. Mənim intervyum orada olacaq. Baxın. Oxuyun, paylaşın, ərsin xoşunuza gələcək və dəstək olun. Biz sizi çox istəyirik.